hamının həyatda arzusu var. Bizim də arzumuz odur ki, Allah bütün qapısı bağlı qalan qardaşların qapısını açsın. Amin. Eksklüziv olaraq den.az saytı üçün. Gələn yox, gedən yox. Gələn yox, gedən yox. Gələn yox, gedən yox. Gələn yox, gedən yox. Təhmasib Production təqdim edir. Production təqdim edir. Production təqdim edir. Then look at us.